Bilirsiniz ki, fevral ayının 15-dən etibarən bəzi universitetlərdə və peşə təhsili mərkəzlərində dərslər əyani formada keçirilməyə başladım. Elə hazırda biz sənaye və innovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsili Mərkəzindəyik. Burada da tələbələr uzun bir aradan sonra avtomobilin təmiri və diaqnostikası ixtisası üzrə dərslərini davam etdirirlər. Dinamo sökülməsidir, remenlərdir, gidrostillərdir, hava kollektordur, paylaşıcıdır, svetçalardır, babinlərdir, farsınkalardır, tüm bunları öyrənirik. Oktyabrın 15-dən vaxta qədər online idi dərs. Artıq praktiki dərslər başlayandan ikinci gün gəlirik. Yəni belə praktika ilə dərs keçirik. Biz hal-hazırda elektrik üzrə mütəxəssis fəndini öyrənirik bizdə. Onlayn müddətində nəzəri ixtisasları keçirdik. İndi hal-hazırda açıldığına görə biz praktiki fənlərdən öyrənirik. Təbii ki, əyani forma ilə distant formasında sırf peşə təhsili üçün yəni müqayisə olunmayacaq dərəcədə fərqlər var. Hal-hazırdakı pandemiya şəraitinə əsasən əməlatxanada tələbələrin sərbəst işləməsi üçün həm ara məsafələri gözlənilməsi, həm iş zamanı maska, tibbi maskalardan istifadə edilməsi çox vacibdir və biz buna da riayət edirik. Bizdə hal-hazırda həm 1 illik, həm 3 illik subbakalavr dərəcəsində təhsil alan tələbələrimiz var. Hər qrupda 20 nəfər olmaqla təhsil alan tələbələrimiz var. Nəzəri dərsdən fərqli olaraq, yəni bu ixtisasımız praktiki dərslərə yönləndiyi üçün bizə praktiki dərslər daha vacibdir. Artıq 2 gündür tələbələr 2 dəfə praktiki dərslərlə başlarına baxmayaraq, hal-hazırda bəzi tələbələr artıq deyək ki, əl vərdişlərinə yiyələnmişdir. Peşə təhsili mərkəzində dərslər həftədə 3 dəfə olmaqla müxtəlif ixtisaslar üzrə qruplara bölümə şəklində həyata keçirilir. Elə hazırda da tələbələr sənayedə quraşdırma ixtisası üzrə dərslərini davam etdirirlər. Ümumilikdə istehsalat təlimi və təcrübəsi dərslərə, yəni formada təşkil edilən ixtisaslarda təhsil olan tələbələrin sayı 18.680 nəfərdir. Bu isə tələbə sayının 88%-ni təşkil edir. Ümumilikdə İKT və turizm istiqamətində 9 ixtisas istisna olmaqla digər ixtisaslar üzrə əyani dərslərin, praktiki məşğullərin artıq bilavasitə əyani formata keçirdiyi həyata keçirilmişdir. Ümumilikdə əlbəttə ki, əyani tədris müəyyən qadağalarla müşahidə olunmaqdadır. Həm tələbələr, həm də tədrisi belə deyim, bilavasitə aparan müəllim heyətinin mütəmadi şəkildə temperaturun yoxlanılması və digər gigiyena belə deyim, qaydalarına mütləq şəkildə əməl edilməsi istiqamətində biz tərəfdən həm yoxlamalar aparılır və eyni zamanda nəzarət həyata keçirilir. Peşə təhsili müəssisələrində qısa müddətli kurslarda da tədrisin əyani təşkili bərpa edilib. Bilurə Mikayıllı, Allah Şükür Verdiyev, Tele Səhər.